Niyə səmimi söhbət? Mən istəyirəm ki, bu səmimi söhbət rubrikasında sizlərlə səmimi söhbət eləyək. Səmimi sualları səmimi söhbət rubrikasında səmimi olaraq cavablandıraq inşallah. Bu mikrofon da ki, işləmir. Bunu bəzək üçün qoymuşuq bura. Bunu da səmimi olaraq deyim. Bu yaxa mikrofon işləyir. Nədir mövzum? Mövzum hədəfdir. Niyə hədəf? Biz bəs insanların fərd olaraq fərdi hədəfimiz nədir? Bax, bundan danışacağam bu gün. Deməli, bizim fərdi hədəfimiz olmalıdır, yoxsa həyatımız puçular? Ey insan, bu həyat ki sən yaşayırsan, istəyir sürünə get, istəyir dur adam balası kimi get. Sən yaşamalısan, bu həyat davam edir. Demə ki, çətindir, buraxma. Sən özün psixoloqsan. Özün psixoloqu ol. Hər zaman sənin yanında deyiləm. Sən hər zaman konsultasiya üçün imkanın ola bilməz, pulun olmaya bilər, şəraitin, vaxtın olmaya bilər. Gərək sən özünü yetişdirəsən ki, sən hər dəfə psixoloqa getməyəsən. Psixoloqa, həkimə hər daim getmək üçün deyil ki, elə hər nə olur qaçım onun üstünə. Yox, sən özünü inkişaf elətdirməlisən.